Bismillahirrahmanirrahim. Elhamdülillahi və səllatu və səlamu alə mələ-nəbiyyi və əmmə ba'd. Salamu aləykum və rahmetullah və bərəkətuh. Elhamdülillah. E, Dininimiz, lisiski əmrlərindən biri, məqsədlərindən biri, gəlib ki, insanlar təmiz olsunlar. Və burada təmizlik həm mənəvi gedir, həm zahirdə. Əzələni təmizlik və bununla hətta kifayətlənmir. Hətta küçələrin, ətrafın təmizliyinə dəin fikir verib. Və ona görə imanın mərtəbələrindən biri insanlara əziyyət verən bir şeyi yolun kənarı, yolun ortasından çəkmək qırağı. Yəni insanları nəzar almaq, təmizlikdir, rahatlıq. Din 14 dəsildir bundan qabaq bu məsələ artıq müzakirə edilirdi. Və bunu imandan hesab edir. Və bu gün biz hə, istəyirəm təmizliyin bir növünə tanışaq hansı ki onunla dastamaz e, sayılır və qusul sayılır o da sudur əsas sudur və suların növləri var alimlər bu məsələni qeyd edəndə 3C bölürlər və əsasən yəni, o 4 məsəb alimlərinə fikir versək deyirlər su 3 qismdir var tahur var e, su tahur deyilir və su tahir deyilir və su 3-cü qismidir qismə nə isə necis deyilir. Sadəcə bunların fərqində. Bəzi alimlər üç qismə, ümumiyyətlə çoxsu üç qismə bölür. Lakin bəzi alimlər hətta iki qismə bölür. Deyir təhur və necis. Fəqnedə də bunlardır. Təhur olan su, yəni özlüyündə təmizdir. Əslən təmizdir. Məsələn, bura daxildir yağış suyu, qar suyu, dəniz veyə məsələn tutaq ki, e, deməli çay və həmçinin e, deməli daxildir quyu suyu məbuc kimi. Yəni bu özlüyündə də təmizdir və başqasını da təmizləyir. Başqasını da təmizləyir. Amma o su ki, tahir sayılır, o özlüyündə təmizdir. Və lakin başqasını təmizdəmi sayılmır. Bəzə ki, məsələn, əgər suya nəsə qarışsa. Məsələn, çay içirik. Təbii ki, biz o sudandı, lakin biz ona çay demirik, artıq çay deyirik, su demirik. Yəni özlüyündə təmizdir, lakin dostumuz almaq düzgün deyil. Dostumuz almaq da düzgün deyil. Və əgər bu iki növdən, iki sudan, iki növündən başqa bir necistən nəsə qarışsa və rəngi və ya i və ya dadı dəyişsə, necislə xüsusan, o artıq su necis salır, ondan dastamaz almaq, qusul almaq olmaz. Fəqət bir məsələni də qeyd eləmək istəyirəm su bölümdən danışanda, lakin birdən sual verəllər ki, yaxşı dəniz, dənizləri dastamaz qusul almaq olar. Lakin dənizin dadı qoddur, fərqlidir. Rəngi dol ola bilər, fərqli olsun, lakin bu nəcislə dəyişilməyib. Ona görə qorxusu yoxdur. Və ya məsələn, tutaq ki, e, dənizə nəcis düşür. Nəcis düşür, lakin bir bir məsələ var. Hədis zəif olsa da, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, əgər bir qab iki qüllətəyl sudan ibarətdirsə, miqdardadsa, o artıq nəcis qəbul etmir. Nəcis düşsə də, nəcis sayılmır. Onun da miqdarı təxminən 500 litrdir təxminən 500 litrdir. Yəni 500 litrdən artıq su varsa, məsələn, quyudur, çəndir, çaydır, dənizdir. Təbii ki, orada bundan çoxdur su. Yoro nəcis düşsə də, inşallah o fəhur sayılır su, təmiz sayılır. Bundan dastamaz dalmaq olar və qüsül dalmaq olar. O, bu qısa sadəcə toxunduq bu məsellərə. Hətta biləsiz الله سبحانه وتعالى بزيارة شفاء الأرض نسين والسلام عليكم ورحمة الله وبركاته